Mənim düz adama yazığım gəlir. Əyrilər düzünü əlindən alar. Güdüb kəlmə-kəlmə dediklərini, verdiyi sözünü dilindən alar. Dövrəsi doludur yaltaq, köstəbək. İnanır özünə inandığı tək. Dağların dağını sinəsinə çək. Nəmini gözünün selindən alar. Düz elə düzdür də, düzlükdür işi. Nə qədər əysən də pozmaz vərdişi. Bir gün tərs gətirsə dövrün gərdişi, ocağın közünü külündən alar. Necə bəxtəvərdir deyir görənlər, onunla baş-başa ömür sürənlər, ağaran saçına ümid verənlər, yaşının yüzünü telindən alar, yaşının yüzünü telindən alar.